Salam, kanalıma hoş geldiniz. Gününüz xeyirli uğurlu olsun. Əziz dostlar, bu videoda mən göyə mürəbbəsi hazırlayacağım. Siz de bu cür hazırlamaq istəyirsinizsə, videomu ötürmədən axıra kimi izləyin. Əvvəlcədən də bir xatırlatma edim. Yeni videolar izləməkdən ötürü zəng işarəsini və abunə olmağı da unutmayın. Videonu da bəyəndinizsə, like atıb kanalıma dəstək olmağı da unutmayın. İndi isə keçək mürəbbənin hazırlanmasına. Burada istifadə edirəm 1 kilogram yarım göyəm. Göyəm bərk olmalıdır dostlar. Yumuşaq olmasın qətiyyən. Yumuşaq oldusa pişən zaman qabığı soyulacaqdır. Deməli, yaxşıca yuyuram. Daha sonra çəngəllə 2-3 yerdən dəştəhləyirəm. Daha sonra qazana 1 kilogram yarım şəkər əlavə edirəm. Üzərinə isə 1 stəkan yarım su tökürəm. Qarışdırıram, su hər tərəfə yayılsın şəkərin. Daha sonra ocağı yandırıram və şəkər əriyənə kimi şərbət hazırlayıram. Əvvəlcə az ocağın səviyyəsini az edin, daha sonra gür edə bilərsiniz. Artıq şərbətim qaynadı. İndi meyvələri şərbətin içərisinə tökürəm və qaynayana kimi bişirirəm. Şərbət qaynayandan sonra ocağın üzərindən götürürəm, bir kənara qoyuram, soymağını gözləyirəm. Belə artıq qaynadı, indi götürüb kənara qoydum. Baxın. Beləcə soymağını gözləyirəm. Daha sonra yenidən soyuyandan sonra yenidən təxmini 10 dəqiqə gür odda bişirəcəm. Əlbəttə ki, qaynayandan sonra 10 dəqiqə bişirirəm. Kəpini almıram hələ ki dostlar, yəni qaynayan zaman kəpini almıram. Axırda ocağı söndürəndən sonra kəpini onda alacağım dostlar. Baxın, bu vəziyyətdə kəpini almaq heç ehtiyac deyil. Altını ancaq söndürəndən sonra çox da qarışdırmayın. Sadəcə olaraq qıraqda olan meyvələri ortaya doğru edin ki, hamısı eyni bərabərlikdə bişsin. Belə artıq ocağa keçirdim. İndi isə kəpini yığacağım. Qazanı biraz sirkələyirəm ki, kəpi ortaya yığılsın. O cür asan yığılır. Beləcə görürsünüz mü? Ortaya doğru gəlir. Yığıram kəpini və gözləyirəm mürəbbənin soymağını. Dostlar, siz istəsəniz bir dəfənlik də bişirə bilərsiniz bunu. Mən indi vaxtınız yoxdursa bir dəfənlik bişirin. Vaxtınız varsa belə az-az yavaş-yavaş bişirin. Vaxtınız yoxdursa 20 dəqiqə eləcə bişirib götürürsünüz. Mürəbbəniz hazır olacaqdır. Mən isə qoydum yenidən soymağa, daha sonra yenidən ocağa qoyuram. Yenə də 10 dəqiqə qaynamağa başlayandan sonra 10 dəqiqə mürəbbəni qaynadıram. 3-4 dənə gavalının qabığı çıxdı, bundan eybi yoxdur. Ola bilsin ki, gavalların içərisində yumuşaq olan olubdur. Gözdən itib, yəni içəriyə doğru atmışam. Yəni, deştəhləyən zaman görəcəksiniz ki, yumuşağı varsa bir kənara qoyun onları. Beləcə, artıq 10 dəqiqədə bitəndən sonra altını söndürürəm.
Bax, beləcə qaynayır. Daha sonra altını söndürürəm. Və altını söndürəndən sonra yenə də həmən qaydalı qazanı sirkələyirəm. Kəp ortaya yığılır və kəpini yıxşırıram kəfkirlə. Mürəbbənin isə pişib-pişməməyini necə bilmək olar? Bir boş qaba biraz tökürsünüz, meyvəsini əzirsiniz, meyvəsi yumuşaqdırsa, çərdəyi yaxşı çıxırsa, deməli pişibdir və əməti görürsünüz necədir? Damcılar geç-geç tökülür və barmaq vasitəsi ilə üzərindən keçirsiniz. Birləşmirsə, deməli, pişibdir. Budur dostlar, artıq mürəbbəm hazırdır. Bankaları yaxşıca yudum, qurutdum və isti-isti mürəbbəni dolduram. Bu cür mürəbbə alındı və bu qədər alındı. Əziz dostlar, ümid varam videom faydalı oldu. Siz də bişirin, nuşucanla yeyin. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Hələlik!